Salam əziz şagirdlər, hər kəsi xoş gördük. Bugün 9-cu siniflər üçün keçirilmiş imtahan suallarını izah edəcəm. Başlayaq burada 57-ci sualdan. 57-ci sualda deyilir ki, düzbucağının uzunluğunu 40%, enini 20% azaltdıqda sahə neçə faiz azalar? Uşaqlar, çalışın bu tipli suallarda seçmə üsulundan istifadə edin. Yəni düzbucaqlının enini və uzunluğunu 10 seçib asanlıqla həll edə bilərsiniz. Enin də 10 seçirəm, uzunluğunu da 10 seçirəm. Onda bunun sahəsi neçə olur? 100 olacaq. İndi deyə bilərsiniz ki, düzbucağının eni ilə uzunu fərqlidir. Amma bu tip suallarda fərq eləməz. Məsəl üçün, bunun uzunluğun 20 də seçə bilərdim. Amma qiymət hesablamada böyüyür. O da sizə çətinlik yaradır. Ona görə çalışın en uzun 10 seçib həll eləyin. Elə kvadrat da versə 10 seçib, düzbucağı da versə 10 seçib həll eləyə bilərsiniz. Deməli, bunun sahəsi 100. O deməkdir ki, 100%. Yəni, burada tutaq ki, bunu santimetr deyək. Santimetr, sahə nə olur? Santimetrin kvadratı. Yəni, sahə tam olaraq 100% götürülür. İndi buradakı şərtə əməl eləyək. Deyir ki, uzunluğun 40% azaltdım. Uzunluğun 10 seçmişdim də, düzdür? Bu 10 tam olaraq 100%'dir. İndi 40% azaldanda nə olacaq? 60% olacaq da. Onda qiymət də kiçilir. Olur neçə? 6. Deməli, bunun uzunluğu oldu 6. Enin də 10 seçmişdim. Bu da 100% qəbul edilir. Burada da deyir, eni 20% azaltdım. 100'ü 20% azaldanda olur 80. Burada bu da 8 deməkdir. Deməli, en 8, uzun 6, sahə də oldu 48. Burada sahə 100 cm kvadratdırsa, lap orada da olsun cm kvadrat. Yəni, bu santimetr kvadratını burada qeyd edirəm ki, siz sahə ilə bu faizi qarışdırmayın. Bunlar ayrı-ayrı kəmiyyətlərdir. Bu fiqurun sahəsidir, bu da onun faizidir tam olaraq. İndi burada da 48 cm kvadratsa olacaq 48%. Deməli 100%-dən 48%-ə azalma baş verdi. Nə qədər azalma baş verir? 52%. 100-dən çıxırıq 48-i, cavab olur 52%. A bəndi. Keçək buradan 58-ci suala. Burada da seçmədən istifadə edin. Kubun tilini 2 seçin. Tutaq ki, kubun tilin 2 qəbul edir. A kubun tilinə demişdik də qayda olaraq. Onda bunun həcmi nə olur? Kubun nə idi? Tilinin kubu olurdu da. A kub da yəni 2'nin kubu olur 8. İndi deyir ki, tili 2 dəfə azalt. Bax, tili 2 seçmişdim də. 2 dəfə azaldanda yəni 2'ni 2'yə bölməliyəm. 1. Deməli, bunun tili oldu 1. Həcmi də nə olacaq? 1'in kubu. Bu da elə 1 olacaq. Deməli, həcmi bayaq 8 idi. İndi oldu 1. Neçə dəfə azaldı? 8'i 1'ə bölürük 8 dəfə. Cavab oldu A bəndi. Ümumiyyətlə, bu tip suallarda kubun tilin neçə dəfə azaltdısa, həcmi həmin ədədin kubu dəfə azaldır. Məsələn, desəydi, kubun tilin 4 dəfə azaltdımsa, onda bunun həcmi 4'ün kubu dəfə azalacaqdır. Yəni, 64 dəfə azalacaqdır. Artırda desəydi, 64 dəfə də artardı. İndi bu sualda, məsəl üçün, azaltdı deyir, ona görə də 8 dəfə azalır. Cavab oldu A bəndi. Yəni, seçmədən istifadə edin, rahat. Asanlıqla həll edə bilərsiniz. 59. Bu 90 dərəcədir. Hər kəsə məlumdur. Burada qeyd edilir. DOC də 25 dərəcədir. Buranı da qeyd edib 25 dərəcə. Bizdən soruşur AOD. AOD bu bucağı soruşur. 90 ilə 25'i toplayanda neçə olur? Ümumi 115 olur da. Burada nə idi? 180 dərəcə idi tam olaraq. Burada 180 dərəcədən çıxırıq 115 dərəcəni, qalır 65 dərəcə. Cavab oldu C bəndi. Burada birinci ilə 3-cü qruplaşdıracağım. 2-ci ilə 4-cü. Deməli, buradan yazıram m kvadrat minus m'in. Buradan da lap birinci bunu yazaq. 5m minus sonra bunu yazıram. 5n. Buradan ortaq vuruq m çıxır mörtəzə xaricinə. Qalır m çıxılsın n. Buradan da ortaq vuruq 5 çıxır. Burada da qalır m çıxılsın n. İndi bu m çıx n'lər ortaq vurur daxı. Bunu da çıxardıram mörtəzə xaricinə. M çıxılsın n. Burada da qalır m plus 5. Məxrəci də vuruqlara ayırıram. Bu şəkildə ayırıram. 5 minus m, 5 plus m. Kvadratlar fərqidir də, müxtəsər bundan sonra. Bu pluslər ixtisar gedir. Sürətdə nə qaldı? M çıxın qaldı. Məxrəcdə də 5 çıxın. Bax, m çıxın, 5 çıxın. Cavab oldu B bəndi. 61. Asan tənlidir. Yəni, burada mörtəzəli vurub açmayın. Elə altını buradan, bu vurmadır da. Burada vurma var. 3'ə bölün. X minus 2 bərabərdir 2'yə.
Sağ tərəfədəkilərə toplanacaq 4 olacaq. Cavab C bəndi. Bu da asandır. Tərəf-tərəfə toplayanda y-lər əks ifadələrdə islah olunur. 2x-lə x-i toplayıram 3x, 0-la 6 topladım 6. 6-nı da 3-ə böldüm 2. Elə x-i soruşurdu, cavab oldu B bəndi. 63. Burada variantdan istifadə edin. Mən birbaşa elə bunu yazıram D variantı. Baxın, x-in qiyməti -5-dir. Baxın, y bərabərdir -2 vur x-in qiyməti -5. Burada da plus 6 da var da. Plus 6. Bu mənfini mənfiyə vuranda müsbət olur. Üstünə də 6 neçə olur? 16. Gördünüz, y-də 16 çıxdı. Yəni variantla asan tapmaq olur. Əkob. Bir ədəd digər ədədə bölünürsə, əkobu bölünən olurdu, əbobu bölən. İndi burada əkob soruşur. Deməli, əkobu 36 olacaq. 10 ilə 11 qarşılıqlı sadə ədədlərdir. Çünki ardıcıl natural ədədlər qarşılıqlı sadə ədəd. Bunların da əbobu 1 edir. Bu da 1 oldu. İndi 36 ilə də 1-i toplayanda neçə olacaq? 37. Bu da asan təhlildir. Çarpaz vurursunuz. 15x bərabərdir 5 vurulsun 21. Bu 15 ilə 5-i buradan aparıram. Yəni 5-ə ixtisar apardım. 3x bərabərdir 21. 21 də 3-ə böldüm 7. Cavab oldu C bəndi. İlk 10 natural ədəd deyəndə mümkün halların sayı 10 dənədir. Ehtimalın klassik tərifidir də bu düzdür. M əlverişli halların sayıdır, N də mümkün halların sayı. İlk 10 natural ədəd deyəndə yəni 10 dənə nəzərdə tutulur. Təsadüf seçilmiş birinin sadə ədəd olması. İlk 10 natural ədədin içində sadə ədədlər 2-dir, 3-dür, 5-dir, 7-dir. 4 dənə əlverişli hal var. Bu da 10-da 4 olur. 2-yə ixtisar aparsam necə olacaq? 5-də 2. Y bəndi. Bunu iki cür yazmaq olar. Deməli, birinci üsul belədir. Bura, baxın, bu çevrənin mərkəzidir. Buradan, bax, A nöqtəsinə çəkilən radiusdur. Elə bu da radiusdur. BO radiusdur, CO radiusdur, OA da radiusdur. Bu radiuslar bərabərdir. Aydın şəkildə göstərir ki, burada BOA bərabər yanlı üçbucaq, COA bu da bərabər yanlı üçbucaqdır. AB onu 22 verir. Baxın, ABO. Bura 22-dir. Bərabər yanlı üçbucaqda, onda bu oturacağı bir şey bucaqlar 22 olacaq. Yəni bu 22 olduğu üçün bu da 22 olur. Sonra AC onu da 28 verib. ACO. Yəni bu bucaqda 28 verib. Bura 28 isə bərabər yanlıdır da. Bax COA bərabər yanlı. Onda burada 28 olacaq. Bizdən də soruşurdu BAC-ni tap. BAC. Yəni bu təpədəki daxili bucağı soruşur. 22 ilə 28-i toplayırıq. Olur 50. Cavab oldu A bəndi. Bir də belə yaza bilərdik bunu. O çökük dördbucaqlı kimi buna yanaşa bilərdik. Deməli, buranı verib 22. Buranı verib 28. Bu daxili bucaqdır. Bura alfa deyəndə bu da mərkəzi bucaqdır. Bu da 2 alfa olacaq. Nəyə görə? Çünki daxili bucaqla mərkəzi bucaq eyni qövsə söykəniblər. Eyni qövsə söykənəndə daxili bucaq alfadırsa, mərkəzi bucaq onun 2 qatı olurdu. 2 alfa olurdu. Deməli, bura 2 alfa qəbul elədik. Bax, bura 2 alfa. Çökük dördbucaqlıda belə bir qayda vardı. Bu üçünün cəmi verirdi buranı. Yəni 2 alfa bərabərdir bu üçünün cəmi. 22 plus 28 plus alfa. Buradan da 2 alfa bərabərdir. Bunları toplayanda 50 plus alfa. Bu alfanı da keçirdəndə 2 alfadan çıxanda alfa olurdu 50. Bizdən nə soruşurdu? BAC. Elə BAC. Alfa demişdim, onu da tapdım 50. Yəni 2 üsulla bunu mən yazdım. Tərəfi 12 sm olan kvadratın perimetri. Kvadratın perimetri deyəndə 4A deyildi. Tərəf də A-nın yerində idi. 12 verir. Bu da olacaq 48. Asan sualdır. Burada 56-dır. Vurulsun -15'dir. Bu mənfini qarşıya yazıram. Yazıram 56 vur 15. Burada da bu 14'dür. Vur. 5'i 10'a vuranda 50 elir. 20'dən 50 çıxanda -30 elir. O mənfini mən qarşıya yazıram. Mənfini mənfiyə böləndə bu mənfilər getdi. Deməli, sürətdə 56 vur 15'dir. 14 vur 30. Elə burada da ixtisar eləyə bilərdim. Yəni, fərqi yoxdur. Buradan mənfiləri silirəm. Elə burada ixtisar edirəm. 56 14'ə bölünür 4 dəfə. 15 də 30'a bölünür. 30 da 15'ə bölünür 2 dəfə.
4 bölü 2 bu da elədi 2. Burada cavab PDF-də Y variantı yaxşı görünmür. 2-dir cavab, Y bəndi. Burada da C olmalıdır. Bu dəfələrlə təkrarlanır bu sual. C-ni bizdən nə soruşur? Vurğulara ayır. Buradan x plus y-lər ortaqdır. Mörtəzə xaricinə çıxardıram. Burada C qaldı, burada da D qaldı. C çıxılsın D. Deməli x plus y, C çıxılsın D. X plus y, C çıxılsın D. Cavab oldu A bəndi. 71. Çoxluq. Burada kəsişməni verib. Kəsişmə A ilə B-nin, yəni kəsişməsi nə idi? Hər ikisinin ortaq elementi. Baxın 1 var, burada da 1 var. 1-i götürdüm. 2 var, burada da 2 var. Götürdüm. 4 yoxdur. 5 var, burada da var. Götürdüm. Burada 6-dır, burada yoxdur. Deməli, kəsişməsi 1, 2, 5 oldu. C-dəki 0, 1, 3, 6. Yəni, bunu fərqlidir. Lap buradan yazaq. 0, 1, 3, 6. Bunları da deyə belə yazaq. Bax, belə. Vergüllə yazsaq elə bəs elər. 1, 2, 5. Bu da 0, 1, 3, 6. Fərqdir. Deməli, kəsişmə fərqlidir. Bura fərq işarəsidir. 0, 1, 3, 6. Burada 1 var, burada 1 var. Bu fərqli deyil, ortaqdır. 2 var, burada yoxdur. 2-ni götürəcəyim. 5 var, burada yoxdur. 2, 5. Deməli, cavab oldu B bəndi. 72. Burada bu 88-dir. Burada da AB üstü xət, yəni 2 rəqəmli ədəddir. Bunu soruşur. Bunu necə yazırdıq? Təklik onluq, yəni mərtəbə toplananların şəklində yazırdıq. Bu 1-ə vurulurdu, bu da 10-a. Yəni, əslində bu AB üstü xətdir, BA üstü xət olmalıdır. PDF-də düşməyib. Yəni 10A plus B, bunu da yazırdıq 10B plus A şəklində. Bərabərdir 88 açıq B olduğu kimi yazaq. Bu 10A ilə A-nı toplayanda 11A, bu B-ləri də toplayanda nə olurdu? 11B. Elə birbaşa buradan 11-i ortaq vurub çıxardıram. 11 A plus B. Buradan da 88 A minus B. 88-i 11-ə böləndə burada olurdu. A plus B bərabərdir. 8, burada 8 qaldı. 8 də buradan açıq B-yə oldu. 8A açıq 8B. İndi eyni kəmiyyətləri bir tərəfə yığaq. Bu 8A-dır. Bu A-nı bu tərəfə keçirdəndə nə olur? 7A. Bu mənfi 8B-ni də B ilə keçirdib toplayanda nə olur? 9B. Bu A ilə bir rəqəmdir. Burada bir dənə mümkün hal var. B 7 ola bilər, A da 9 ola bilər. Başqa burada ola bilməz. Deməli, AB-ni soruşurdu. Bu 9, bu da 7. Deməli, cavab oldu 97. 73. Qarşı təpələrindən biri koordinat başlanğıcında. Koordinat başlanğıcı bilirsiniz ki, x-i 0, y-i 0-dır. Yəni, bura O nöqtəsidir. Koordinat başlanğıcıdır. Digər isə 8, mənfi 8. Deməli, x-i 8, tutaq ki, deyək buradadır. Y-i də mənfi 8 deyək buradadır. Bax, belə. Bu da buradan birləşsin. Bu kvadratdır. 1 təpə, 2 təpə, 3 təpə, bu da 4 təpə. Buradan bura 8-dir. Elə buradan da bura 8. Mənfi sizi çaşdırmasın. Məsafə modulda olur. Mənfi 8-dən də 8 çıxır. Deməli, bu kvadratın tərəfləri nə oldu? 8. 8-in 8-ədi sahanı soruşur, olur 64. Yəni 8-i 8-ə vururuq. Cavab oldu 64. 74-cü sual. Burada bu 2-ni bu 2-yə, yəni bu kəsirə vuracam, sonra bu kəsirə vuracam, sonra bura vuracam. Yəni 2-ni 1-1 vururam da, 3 dənə vurma əməli. 2-ni bu 2-yə vuranda bu 2-lər gedir. Burada qalır 2 tam %85-in kvadratı. Yenə bu 2-ni bu 2-yə vuranda, bu 2 ilə yenə bu 2 gedəcək. Qalır 7 tam %15-in kvadratı. 2-ni də bu ifadəyə vuranda, baxın, olur 2 vurulsun, 2 tam %85 vur, 2 tam %15. Bu toplananlar yerin dəyişib, yəni yerim dəyişirəm, başa düşə bilərsiniz. Amma əslində elə bunu birbaşa yaza bilərdim. Yəni 2 tam %85-in kvadratı. Baxın, bu hissəni ortaya yazıram. 2 vurulsun, 2 tam %85 vur, 7 tam %15. Yəni sizə görə yazdım ki, rahat başa düşə bilərsiniz. 7 tam %15 kvadrat. Baxın, bu A-nın kvadratı.
Bu 2 vur A vur B, bu da B'nin kvadratı. Yəni söhbət gedir A plus B'nin kvadratından. Nə olurdu? Birincinin kvadratı üstəgəl ikisinin hasilinin 2 misli, üstəgəl ikincinin kvadratı. Baxın, indi açılış formasında verilib. Deməli, biz bunu yığacaq. Bu A'dır, bu da B'dir. Olur, A'nın yerində 2 tam %85 plus B'nin yerində də 7 tam %15'in kvadratı. Yəni 2 ifadənin cəminin kvadratı. O da bərabərdir. Bunları toplayanda 10 olur. Onun da kvadratı 100. Cavab oldu 100. 75. Burada x, y və x yazıb y, z. Tərəf-tərəfə bölürəm. Bu 6'dır, bu da 18. Qısar aparanda nə olur? 3'də 1. Buradan da y-ləri silirəm. Deməli, x-i 1 tapdım. Çünki nəyə görə x-i 1 dedim? Burada x, y, z-in ən kiçiyi, yəni toplananlar ən kiçik olmalıdır ki, cəm də ən kiçik olsun. Məsələn, bu tip suallarda biz x-i k qəbul edirik. Məsəl üçün deyirəm. Z-i də 3k qəbul edirik. K-ya burada 1, 2, 3, 4 qiymət verdikcə məsələn istifadə edə bilərik. Amma burada ən kiçik dediyi üçün k-ya 1 veririk. Elə bu 1 olur. Bu da 3 olur. Ona görə bayaq dedim ki, elə x-i 1, buradan z-i də 3 qəbul eləmək kifayət edir. Çünki zəmin ən kiçik qiymətini soruşduğu üçün toplananlar görə ən kiçik olsun. X, y, z də burada natural ədəd qeyd edib. Ona görə k-ya 1 verdim. Buradan x-i 1 tapdımsa, gətirib bura 1 qoyanda vurulsun y. Düzdür. Bu da 6'dır da. Onda y neçə olub? 6'dır. Y-i tapdım 6. Elə burada da həmin, yəni y-i görürsünüz, z-i mən 3 tapmışdım. Y də 6 olmalı ki, 6'nı 3'ə vuranda 18 olsun. Burada da x-i 1 tapmışdım, y də 6. Yəni y hər ikisində eyni dəyişəndir, yəni eyni kəmiyyətdir. Bunların cəmini soruşur. X 1'dir, Y 6'dır, Z də 3'dür. Toplayanda 10 olur. Cavab o. 76. Bərabər tərəfli LMN. Bir dənə bərabər tərəfli üçbucaq çəkək. LMN. L'dir. Üçbucağın sahəsi. Bir dənə də növbəti üçbucaq çəkək. Tutaq ki, bu məsələnin şərtinə uyğun biraz bunu balaca çəkək. Bu da A, B, C üçbucağıdır. Bax, bu şəkildə. Bir elemin üçbucağının sahəsi bərabər tərəfli ABC üçbucaq sahəsindən 16 dəfə böyükdür. Deməli, bu sahədən 16 dəfə böyükdür. Buna S qoysam, bu da 16S olacaq. Buradan perimetr ABC-ni 9 verib. Baxın, bu bərabər tərəfli üçbucaqdır. Bunun perimetri 9 isə 3 yerə bölünməlidir. Bura 3, 3, 3 düşəcək. Deməli, bunun perimetrini tapdım. Bərabər tərəfli üçbucaqdır. Bu 60'dır. Elə bu da uyğun bucaq 60'dır. Eyni ilə bu bucaq da 60'dır, bu bucaq da 60'dır. Bu bucaq da 60'dır, bu da 60'dır. Yəni bu düzgün üçbucaqlardır da. Düzgün çoxbucaqlılar bütün, istər düzgün üçbucaqlar, istər düzgün dördbucaqlar, yəni kvadratlar, istər düzgün beşbucaqlı, düzgün altbucaqlı, bunlar hamısı oxşardır. Yəni eyni bucaqlardır da, görürsünüz, uyğun bucaqlar. Ona görə oxşarlıqdan istifadə edirəm. Böyüyün sahəsi 16S idi, kiçiyin sahəsi da S idi. Bunun tərəfin bilmirəm, x qəbul edirəm, yəni böyüyün tərəfin. Bunun da tərəfi 3 idi. Oxşarlıqda sahələrin nisbəti k-nın kvadratı olurdu. Həmin o k-nın yerində x bölü 3 oldu, tərəflərin nisbəti. Bura kvadrat yazıram. Buradan s-lər gedir, qaldı 16 bərabərdir. X-in kvadratı 9. Bunda çarpaz vuraram, x kvadrat bərabərdir 144-ə. X də bərabərdir 12. Deməli, tərəfi tapdım 12. Bu da 12-dir, bu da 12-dir. Elemin üçbucağının nəyini soruşur? Tərəfin. Cavab oldu 12. Perimetri soruşsaydı 3'ə vurardım 36 olardı. 77. Yuxarıda hasildir. Bu x vur y-dir. 5 minus 2 kökdə 6 vurulsun. 5 plus 2 kökdə 6. Bunlar qoşmadır da. Bərabərdir. Aşağıda da toplayacağım. 5 minus 2 kökdə 6 plus 5 plus 2 kökdə 6. Bu qoşmadır. 5 5'ə vurulur. 25. Bu mənfini də müsbətə vuranda mənfi olacaq. 2 kökdə 6'nı 2 kökdə 6'ya vuranda 24 olur. 2'ni 2'ye vururuq 4. Kök 6'nı kök 6'ya vuranda da elə 6 edir. 24 oldu 1. Burada da mənfi ilə müsbət əks ifadələr, yəni əks ədədlər islah olunur. 5 ilə 5'i toplayıram. Olur 10. Elə burada yazaq 10. İndi açıq sualdırsa bu 0,1 onluq kəsirlər. 78. Ağ vərəqə açaq. Yer az olacaq.
Bu son 4 dənə sual nisbətən çətindir o biri suallara baxanda. Deməli 78-ci sualda deyir, 2 yeşikdə birlikdə 50 kiloqram qənd var. Hər gün birinci yeşikdən 3 kiloqram, ikincidən 2 kiloqram qənd götürdülər. 6 gündən sonra yeşiklərdə bərabər miqdarda qənd qaldı. Əvvəlcə birinci yeşikdə neçə kiloqram qənd vardı? Məsələni tənlik və tənliklər sistemi qurmaqla həll edin. Mən bunu birinci usul tənliklə həll edəcəyəm. Baxın, bu birinci yeşik, bu da ikinci yeşik. 2 yeşikdə 50 kiloqram qənd var. Birincidə bilmirəm, x götürürəm. İkincidə 50-dən x azaltmalıyam. 50 çıx x. Yəni bunları toplayanda x-lər gedir, 50 qalır. Deyir, birinci yeşikdən 3 kiloqram, ikincidən 2 kiloqram. Deməli, birinci yeşik x idi. Buradan yazıram. X-dən 3 kiloqram. İkinci yeşikdə 50 minus x idi. Buradan da 2 kiloqram götürürəm. 6 gün davam edir. Deməli, 6 gün, hər gün 3 kiloqram götürəndə nə olur? 3-ü 6-ya vururam, x çıx 18. Burada da 6-ya vururam. 50 çıxılsın, x çıxılsın 12. Buradan yazaq. 50-dən 12 çıxıram, 38 çıxılsın x. Götürəndən sonra deyir ki, yeşiklərdə bərabər miqdarda, bərabər verib. Deməli, bu buna bərabər olacaq. Bunda x minus 18 bərabərdir 30. 38 çıxılsın x-ə. Bu x-i sola atanda, yəni keçirdəndə 2x olur. Bunda sağa keçəndə mənfi olur, 56. X də bərabərdir 28. Birinci yeşik bu. Birinci yeşikdəki qəndi soruşurdur. Birinci yeşik. Cavab oldu 28. Baxın, bu 28. Əgər ikincini soruşsaydı, 50-dən 28-i çıxacaqdım 22. Baxın, 28 ilə də 22 toplayanda 50 verir. Bu bir usul. Yəni, bu bir məhsullu tənlik. Tənlik usulu. İndi tənliklər usulu. Bu birincidir. X götürürəm. Bu da ikincidir. Y götürürəm. Bunların cəmi nə idi? X plus Y 50 idi. Birincidən hər gün 3 kiloqram götürürəmsə 6 gün davam edirəm. Oldu x minus 18. İkincidən də 2 kiloqram götürürəm. Yenə 6 gün. Bu da y minus 12. Nəticələri bərabərləşdirirəm. Yəni x çıxılsın 18 bərabərdir y çıxılsın 12. Buradan y-i sola atıram. X çıx y. Bu mənfi 12-dir. 18 də sağa keçəndə toplanır. Toplayanda x çıx y bərabərdir 6. Baxın, bunu gətirib bundan tənlər sistemi yaradıram. Burada yazıram x plus y bərabərdir 50-yə. X minus y bərabərdir 6-ya. Toplama usulundan istifadə edirəm. Y-lər islah olunur. 2x bərabərdir 56. Baxın, yenə də 28. X 28-dirsə, baxın, bu 28-dirsə, deməli üstünə 22 gəlməliyəm. Yəni 50-dən nə çıxırdıq? 28-i çıxırdıq, 22-ni tapırdıq da. Deməli, bu da oldu 22. Yəni, iki usul. Tənlik, birinci usul. Bu da tənliklər sistemi, ikinci usul. Yəni, iki usulla rahat yazmaq olur bunu. Satıcı şarın birini 12 qəpiyə alıb. Bu alış qiymətidir, 12 qəpik. Bu da satış qiyməti olsun. Satış. 15 qəpiyə satırmış. Deməli, 3 qəpik qazanc əldə edir. Bir dənə şardan 3 qəpik. Satış zamanı 5 şar partladılmışdır. O bütün şarların alqı-satqısından 6 manatdan çox gəlir. Burada manatla verib çaşdırmaq üçün. Bunu siz qəpiyə çevirməlisiniz. 1 manatımız nə qədərdir? 100 qəpik deyil. Onda 6 manatı neynəməsən? 6-nı 100-ə vurmalısan da 600 qəpik. Çünki böyük kəmiyyəti kiçik kəmiyyətə gətirməliyik. Manatı qəpiyə gətirdim. 600 qəpik. Soruşur ki, ən azı neçə şar alıb satmışdı? Bilmirəm. Mən bu şarların sayını tutaq x götürdüm. Deməli, 12x-dir də. Bir şarı 12 qəpiyə alırsa, x sayda şar alıbsa, deməli buna 12x qəpik pul verir. Və buradan satır. 15 qəpikdən satırsa, bu da 15x olur. Alqı-satqı o deməkdir ki, qazanc. Yəni, baxın, satışdan çıxıran maya dəyəri, yəni əvvəlki alış qiyməti. 15x çıxılsın 12x. Və 5 dənə də şar burada partladılıb. Bu şarın birini 15 qəpiyə satırsa, 5-i 15-ə vuranda neçə olur? 75. Deməli, qazancdan 75 azaltmalıyam. Bunda 75 azaltmalıyam. Və deyir, ən azı 6 manatdan. Ən azı deyəndə, yəni bu 6 manatı 600-ə çevirdim. Baxın, bu bərabərsizliyi həll edirəm. 15x-dən 12x. Yəni, ən azı dediyi üçün. 600 manata bərabər desəydi, biz bərabər eləyərdik, tənliyi həll eləyərdik. Amma burada
600 manatdan çox dediyi üçün bunu böyüdür yazıram. Artıq bu bərabərsizlik olur, tənlik yox. Burada diqqətli olun. 15x-dən 12x çıxıram, 3x çıxılsın 75, böyüdür 600. Buradan da 3x böyüdür, 600 ilə 75-i toplayanda 675, x də böyüdür 675-i bölə 3-ə. 6 2 dəfə, 7, bu da 2 dəfə, 15, bu da 5 dəfə. 225. Deməli, bu bərabərsizliyi x bölü 225. Baxın, burada deyildi ki, ən azı sözünə görə 225-dən böyük, 226, 227 və s. gedir. Ən azı dediyi üçün cavab nə olur? X 226. Deməli, 226 dənə şar imiş. Bax, belə. Bu birinci usul. Mən bunu digər usulla da yaza bilərəm, ikinci usul kimi. Tutaq ki, şarların sayı bilinmirsən, x-dir. Bir şarı 12 qəpiyə satırsa, deməli 12x bunun maya dəyəridir. Yəni, bura mayasıdır. Yəni, alış qiyməti. 15 qəpiyə satırsa, x dənə şardır. Deməli, bu 15-i x-ə vururam, bu da satışdır. İndi burada 5 dənə də şar partladılıb, ona görə bu 15-dən çıxıram x minus 5. 15, yəni biri 15 qəpiyə satılırsa, 5 dənə şar nə idi? 5-i 15-ə vururam, 75. Yəni, burada 5 azaldıram buradan. 15 vurulsun, x minus 5. Bu satışdır, bu isə alış. Satışdan alışı çıxıram. Yəni, 15 vurulsun x minus 5-dən çıxıram 15x-i. Burada sonra nə deyirdi? Yox, bunları bərabərləşdirək. Bir 600 çoxdur. Deməli, ehtiyac yoxdur burada bərabərləşdirməyə. 600 çoxdur. Bax belə. Yəni 6 manat çox idi, bu da 600-dür də. Yəni satışdan çıxıram alışı. Baxın, 15 vurulsun x minus 5 satış idi, alış da 15x-dir. Çıxıram 600 manatdan çox nə olur? Qazanc əldə edilir də, yəni bu gəlirdir. Gəliri tapmaq üçün, məsələn, bir şeyi məsəl üçün 12 manata alıbsan, 15 manata satırsansa, satışdan çıxmalıyam, yəni alışı, yəni gəliri də, maya dəyəri nə olmalıdır? Bu da sənin mənfəətində, yəni gəlirin, qazancın. Ona görə bu 15x minus 5, 5 dənə şar partlatmışdım, ona görə çıxdı bu 5-i. Və buradan da çıxıram bunu və çıxanda deyir 600 manat qazanc əldə edirsən. Baba, bu 15 vurulsun x minus 5, çıxılsın 15x. 15x yox, 12x-dir bu. Bu qazanc sayılır. Bura 15x idi, bura 12x-dir. Yəni, iki üsulla bunu rahat yazmaq olur. Sonluq eyni nəticəyə gəlir 12x. 15-i vurdum x-ə, 15x çıxılsın 75, çıxılsın 12x, böyüdür 600. 15x-dən 12x çıxdı 3x. Bax, bayaq da bu sonluğa gəlmişdi. 3x çıxılsın 75. Baxın, 3x çıxılsın 75, böyüdür 600-dən. Yəni, burada da yenə də 3x böyüdür, 600-dən çıxdı, topladım. 675 idi. Buradan da x böyüdür 225. Burada da x 226. Ən azı deyəndə 225-dən böyük ədəd say olaraq naturaldır. 226 olur. Cavab 226 oldu. Sonra burada nə verib? Düzbucaqlı, üçbucağın. Bir dənə düzbucaqlı, üçbucaq çəkək. Katetlər fərqlidir də burada. Bir düzbucaqlı üçbucağın katetlərindən biri digərindən 2 sm böyükdür. Tutaq ki, kiçik katet x-dir, böyük katet 2 sm böyükdür, x plus 2 olur. Hipotenuzdan isə 2 sm kiçikdir. Yəni, bu hipotenuzdan 2 sm kiçiksə, onda bu x plus 4 olacaq. Yəni, hipotenuz bundan 2 sm böyük olacaq. Pifagor teoreminə görə mən baxanda bilirəm ki, bu 6, 8, 10 olacaq. Katetlərin kvadratları cəmi. Yəni, bunun kvadratı plus bunun kvadratı, x plus 2-nin kvadratı bərabərdir hipotenuzun kvadratına. Baxın, burada x-ə 6 versəm, kvadratı nə olur? 36 plus. Burada da x-ə 6 versəm, 6 ilə 2 toplayanda 8, 8-in kvadratı elə birbaşa yazaq da 64. 64 olur. Burada da x-ə 6 versəm, bu da kvadratı idi. Onun kvadratı, bu da 100 olur. Baxın, Pifagor üçlü idi. Deməli, nə oldu? 6, 8, 10. Ya da bunu vurub açıb kvadrat tənliyə gedə bilərsiniz. Amma hesablaması yaxşı olan şagird bunu seçməklə burada elə dayandıra bilər. Yəni, qiyməti tapa bilər.
Buranda da x-in kvadratı plus x-in kvadratı plus açıqda bunu 4x plus 4. Burada da x-in kvadratı plus 8x plus 16. Bunları toplayanda 2x kvadrat edir. Bu x kvadratını da keçirdək bu tərəfə. Bu 4x-dən də bu 8x çıxanda 4x, 4-dən də 16-nı çıxanda 12 bərabər 0. Buradan da x kvadrat çıxsın 4x çıx 12. Bu kvadrat tənliyi ilə həll edə bilərsiniz, ümumiyyətlə də həll edə bilərsiniz. Kvadrat tənliyi ilə yazaq. Diskriminant bərabərdir. Bunun kvadratı mənfi 4-ün kvadratı, yəni b kvadrat çıxılsın 4ac. Mənfi 4-ün kvadratı 16 olur. Çıx 4 vurulsun. Burada a-nın yerində 1-dir. Göstəriş üçün 1 yazdım. Yazmasaq da olar. Və mənfi 12-dir c-nin qiyməti. Bunları da toplayanda bura dəyir, bura mənfi müsbət edir və bunu buradan silirəm. 16 plus 48, 64. Burada kökün biri mənfi olacaq. O kənar kökdür. Çünki söhbət tərəfdən gedir. Tərəf parçadır, məsafə də uzunluqdur. Müsbət kök götürülür. Sıfırdan böyük kök. Burada da 4 plus 8 bölünsün 2. Neçə elədi? 12 bölü 2, 6. Yəni x çıxdı 6. Nəyi soruşurdu bizdən? Bu üç bucağın hipotenuzunu tapın. Hipotenuzu da tapdıq 10. Deməli bu cavab oldu 10. Bu şəklin üzərində həll edəcəm. Bir şəkildə verilən fiqurda, fiqur bura baxın, bütöv bu fiqur sayılır. BC parçası mərkəzi o, bura mərkəzdir. Yarım çevrənin diametridir. Baxın, bu yarım çevrədir. Biz demişik çevrənin, baxın, mərkəzi burada, radius da məsəl üçün tutaq ki, buradır. Yəni, fərqi yoxdur, radiusu buradan çəkək, çünki şəkildə belə çəkib. Və bu deyil radiusdur, mərkəz də odur. Yarım çevrə, bu çevrədir, yəni tam deyirlər də çevrə. 2 piyerdir. Bu yarım çevrə olanda 2-yə bölürlər və buranı silirik. Deməli olur pi r. Yadda saxlayın yarım çevrənin elə bax burada yarım çevrənin uzunluğu baxın bu hissə B-dən C-yə olan qövsdür də yarım çevrədir. Uzunluğu pi r-dir. Bax bu pi r-dir. Bir yarım çevrənin nə verir burada? Yarım çevrənin diametridir. BC qövsün uzunluğudur. Deməli BC qövsünün uzunluğu pi r-dir. Pi r. Onu da verib 4pi. Bərabərləşdirir 4p. Pilər getdi, radiusu tapdım 4. Radius baxın buradan BO, bir də OC radiusdur. Bu 4, bu da 4. Bu da çevrəyə çəkilən toxunanlardır. Bu toxunanların arasından gələn, yəni AB, bu da AC. Bunlar toxunanlardır. Yəni bu çevrəyə xaricdən iki toxunan çəkiləndə baxın, biri bu idi, biri də budur. Bu toxunanlar bərabər olurdu. Bununla bunun uzunluğu bərabər olurdu. Bunların toxunanların arasından keçən düz xətt gəlib çevrənin mərkəzindən keçirsə, bu tənbölən olurdu. Bucağı yarıya bölürdü. Baxın, bu simmetrik oxdur da. Çevrənin mərkəzindən keçib 90 kəsir. Simmetrik ox həmişə 90 kəsir. Bu həm tənböləndir, həm mediandır, həm hündürlük. B, A, C də bərabər yanlış bucaqdır. Bizdən soruşur ki, burada A-onu da verib 6-dır. A-dan O-ya, yəni hündürlük 6-dır. AB də AC-yə bərabər. Baxın, AB toxunanı ilə AC toxunanı bərabərdir. Aydın şəkildə göstərilir ki, bu bərabər yanlış bucaqdır. Verilən fiqurun sahəsini tapın. Verilən fiqur bir yarım dairədən ibarətdir. Bir də bərabər yanlış bucaqdan. S bərabərdir pi r kvadrat. Pi r kvadrat bütün dairənin sahəsidir. Yəni, bütün dairənin sahəsi. Burada yarıya bölünəndə, baba bu hissə bizə lazımdır. Bu hissəni atırıq gedir də. Yəni, baxın, bu yarım dairədir. Yəni, buranın sahəsi lazımdır. Bunda düsturda 2-yə bölməliyəm. Deməli, burada baxın, yarım çevrədə də 2-yə böldüm çevrənin uzunluğunu. Yarım dairədə də dairənin sahəsini 2-yə böldüm. Bunun radiusunu bayaq tapdıq. Bu yarım çevrənin radiusu idi, həm də oldu yarım dairənin radiusu. 4-dür, 4-ün kvadratı 16 pi bölü 2 oldu 8 pi. Baxın, buranın sahəsini tapdım 8 pi. İndi buranın sahəsini tapacağım. Yəni, bunu belə başqa rənglə də göstərsəm, bu bərabər yanlış bucağın sahəsini tapacağım. Bu da 2-də 1 AH düsturu ilədir da. Baxın, buradan bura hündürlükdür. 6-dır hündürlük. Hündürlük 6-dırsa, oturacaq da ki, buradan, baxın, bura 4 idi, bu da 6 idi. Buradan bura hündürlükdür. Yəni, H 6-dır. Oturacaq da BC-dir də, üç bucağın oturacağıdır. Bu da 8-dir. Oturacağı neyinirdi? Hündürlüyə vurdu. Yəni, hündürlüyü oturacağı vurdu, fərqi yoxdur. H vurulsun A. Məsələn, üç bucaqda biz nə deyirdik?
Baxın, təpədən oturacağa hündürlük gələndə h dedi, oturacağı da a qəbul edəndə sahə nə olurdu? AH bölü 2. Bəzən də 2də 1 AH deyirlər, eyni şeydir. Yəni oturacağı vururuq hündürlüyə. Bu 4-dür, bu da 4-dür. 8 eləyir, hündürlük də 6-dır. Bölürük 2-yə. 6-nı 2-yə böldüm 3, bu da 24. Deməli bu fiqurun sahəsi, yəni bərabəryanı tutan sahəsi 24 oldu. Yarım dairənin də sahəsi, baxın bu yarım dairənin də sahəsi 8 pi oldu. Belə də qalır, santimetr kvadrat. Yəni cavab belə də qalır. Hələlik bura qədər, sağ olun.